Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətə bir maşın rahatlıqla daxil olur, sağ tərəfdən evin arxasına və zirzəmisinə keçid var, ağac və gül əkmək üçün yerdə saxlanılıb. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir, Davud marketə yaxın məsafədədir, yolu da asfaltdır. Evin yanında eyni proyektdə əlavə ev də var, qohum ailələr üçün uyğundur. Bura dəhliz, pol laminatdır. Sol tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır, vitraj pəncərədir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Dəhlizin sonunda solda bir yataq otağı. İkinci otaq. Və girişdə sağ tərəfdə isə qonaq otağı. Dördün altıya inşa olunub qonaq otağı. Ev yerləşir, qeyd etdiyim kimi, Sabunçu rayon Savalan qəsəbəsində. Davud marketə və mərkəzi yola yaxın məsafədədir. 2 sotda 3 otaqdan ibarətdir. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Qiymət 78 min manat. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.